Hər vaxtınız xeyir, Real evet. İntervyudasınız. Azərbaycanın tarixi torpağı olan Qarabağ işğaldan azad olunduqdan sonra ölkəmizin üzləşdiyi yeganə problem Ermənistanın min aladıqları ərazilərin xəritəsini verməməsidir. Bəli, tez-tez azad olunan ərazilərdə vətəndaşlarımızın minaya düşdüyünü eşidirik. Ermənistanın mina xəritələrini verməkdən boyun qaçırması bizim üçün hansı maneələri yaradır? Qarabağda bərpa işləri ləngidə bilərmi? Suallar çoxdur təbii ki. Məsələyə studiyamızın qonağı Hüquq siyasəti və dövlət quruculuğu komitəsinin üzvü Milli şəkli Viqar İskəndərovla birlikdə aydınlıq gətirəcəyik. Xoş gördük Viqar müəllim. Xoş gördük. Viqar müəllim, Ermənistan tərəfi ə, ə, ərazilərin mina xərtəsini verməkdən boyun qaçırır. Ümumiyyətlə ə, onların bax bu addımı nəyə hesablanıb, nəyə görə belə bir addım atdılar və bu hansı maneələri yarada bilər? Bilirsiniz ki, 27 ilə yaxın Ermənistan ümumiyyətlə vəhlanlı hərəkətləri ilə Azərbaycan torpaqlarını işğal etdilər və onları demək olar ki, torpaqlarımızın böyük hissəsini yer üzündən silmək cəhdləri etdilər və biz bunu bu gün ayanın şahidə oluruq. Hətta dünya birliyi bunu görür. Ölkəmizdən qonaqları biz ora dəvət edirik, jurnalistlər, siyasətçilər və hər bir insanlar görürlər ki, 21-ci əsrdə faşizmin, bax qallıqları olan bu ermənilərin də olan bu hisslər, bu vandal hisslər hansı cinayətlər törədiblər. Və həmin o cinayətdən sonra bu la ixtilaq etdikləri torpaqları Azərbaycan Ali Baş Komandan rəhbərliyi altında şanlı ordumuz sübeynliyimizi, bərpayət torpaqlarımızı işğalçı azad etdi və böyük problem biri də o qaldı ki, ermənilər çıxanda ümumiyyətlə həmin ərazilərimizi sağa-sola baxmadan bütün əraziləri minələrlə doldurublar. Və əlbəttə ki, biz bunun şahidiik ki, ə, nə qədər süh artıq müharibə bitsə də ə, silahlı ə, bizim orada ordumuzun ə, zabitləri, əsgərləri Əslav insanlar, mülki insanlar həminə düşərlə hərc olunur və yaxud ağır yaralanırlar. Və bunun özlüyündə Ermənistan hal-hazırda ikinci hərbi cinayətdə məşğuludur. Bu minaların paradoksların xeyətəsini verməməsi. Bu özü hə. bir hərbi cinayətdir. Çünki Beyləqha konvensiyada ə, demək, həcə silahlı münaqişə bitibsə, həmin ə, minaları basdıran tərəf ə, artıq münaqişənin bitməsinə görə xeyli təqdim etməli və həmin bu tərəf həmin onu təmizləməlidir, xeyrlərə uyğun. Düzdür, onlar bununla bağlı bir çox fikirlər söyləyirlər, söyləyirlər ki, onlar bunu yoxdur, amma bu tamamilə yalandır, yanlışdır. Yenə də bu Ermən yanlarından biridir. Öz təzərin bunu göstərir ki, həmin xeyrlər mövcuddur həmin xəyətələr var və sadəcə Ermənistan tərəfi növbəti yalan uydurur ki, bu xəyətələri yəni, onlarda yoxdur. Amma xəyətələrin verilməməsi ə, bilə bilə bu nə edirlər? Çünki onlar ə, yenə də təşəkkür edirəm ki, kifayət qədər əlimizdə faktlar var, xəyətələr var. Sadəcə o onlar bunu verməməklə yeni mühabə cinayətini törədirlər. Və sülh dövrü olmasından baxmayaraq hal-hazırda bilirsiniz ki, çox təəssüf ki, mehmanizən insanlarımız da, hərbçilərimiz də orada ə hala çolurlar. Bəli. Ümumiyyətlə ə, bu bizim ə, ümumiyyətlə bizə hansı maneələr yarada bilər? Bax bu belə davam eləyirsə. Mən onu söyləyim ki, ən birincisi ə, biz orada bilirsiniz ki, cənab prezidentin rəhbərliyi altında artıq yenidən qurma işləri qozul işəni başlamışıq. Minələrin orada olması və böyük əraziyə səfəләнməsi əlbəttə ki, ən əvvəla orada quruculduşdanın manetidir və insanların vaxtında dedəbaba yurdlarına qayıtması üçün bir maneədir. Ən birinci məsələ budur. İkinci məsələyə qeyd etdiyim kimi bu e, müharibə cinayətidir. Yenə beynəlxalq hüquqda e, bu e, hərbi cinayət sayılır və buna görə Ermənistan cavab verməlidir. Və bunun üçün hüquququr prosedurlar məsələləri artıq gedir. Azərbaycan bununla bağlı beynəlxalq məhkəmələrə müraciət edəcək və bilirsiniz ki, e, bundan əvvəl ümumiyyətlə bu e, burdakı e, dəymiş ziyanın hesablanması prosedurları var və Ləni. və, və əyl e, buna bağlı məsələlərdir. İkinci məsələ onlar dağıdılmış ərazilərin bütün məhv olunmuş həm meşə fondumuzun, torpaqlarımızın, ordakı tarixi mədəni abidələrimizin və digər dövlət obyektlərinin, mülki insanların evlərinin, binaların tamamıyla yer üzündən silinməsi. Bunlar hər biri cinayətdir və bununla bağlı Azərbaycan hökuməti hasar qaydlarını həyata keçirir və sonrakı məsələ isə əlbəttə ki, hal-hazırda qarşımızda duran məsələ isə e, min olan təmizlənməsi məsələsidir. Bu bilirsiniz ki, ərazi böyükdür və bu ərazinin hər yerində artırmaq olar çünki onlar bunu bu cinayəti ediblər və onların təmizlənməsi zaman aparan məsələdir. Vaxt lazımdır bunun üçün. Bizim üçün sadəcə olaraq əlbəttə ki, biz bunu edəcəyik. Sadəcə olaraq daha doğru düzgün olardı ki, Ermənistan bu xəritələri vaxtında Azərbaycan təqdim etsin və biz həmin xəritələrə görə də Miran təmizlənməsini daha ə, tez zamanda həll edə biləcək. Bunun üçün əlbəttə ki, biz hazırda bu işə gedir birsə Azərbaycan öz ana amma Türkiyə qardaşlarımız, Rusiyalı Mina-dan təmizlən təşəbbüslər burada fəaliyyət göstərirlər. Amma əlbəttə ki, əlaci böyükdür və bunun üçün yetərincə hələ zaman lazımdır. Əvəz qayməlm, ümumiyyətlə Ermənistan bu addımı atmaqla məsələni artıq siyasi müstəviyyəyə keçirib bilirsiz. Ümumiyyətlə sizcə qarşı tərəfin əldə olunan razlaşmanı bu şəkildə pozmasının arxasında nələr dayanır? Yəni onlar nəyə arxalanır? Bilirsiniz ki, onlar arasız biz eşidirik onların revanşist orada bəyanatlarını, həm hərbi-siyasi rəhbərlik, hətta xalqın içindən də hələ də bu ağız zərbədən Ümmetlə Ermənistanın iqtisadiyyatı, ordusu çökmüş vəziyyətdədir. Təsəvvür edin ki, Kənd Təsavvurat Naziri söyləyir ki, biz faizda quru çöləh barəsində düşünməliyik, çünki artıq bizim ordudan ordu haqqında yox, iqtisadi cəhətdən insanlarımızın hətta çörəklə imtihan keçməsi dövrlədə, çünki bilirsiniz ki, onların az qala taxılın 50% işğal olunmuş ərazilərdən onlar onu götürürdülər, bəhlənirdilər. Artıq bunlar bizim ərazimiz olaraq, artıq buna kəsilmiş sayılır. Və onlarda iqtisadi cəhətdən belə ki, iflas həddindədir. Ancaq yenə də biz görürük ki, ermənilər ermənilərdə bu hisslər, bizsiz tarixlə bağlı məsələlərdir. Erməniləri iki əsas onların dini rəhbərləri, bir də həmişə siyasətçiləri, tarixçiləri onlara zəhərləyiblər. Bunların artıq hmm. kiçik ki yaşlarından bunlarda bu zəhərlə az qədə tərbiyələrlə çox təəssüf ki, qonşumuz olan bu ölkədə və bunlarda bu həmin hisslər yenə də baş qaldırır. Biz görürük ki, ara sıra belə bəyanatlar eşidirik və onun arxasında sadəcə ora digər onlara himayə edən qüvvələrə bəz arxalanmaq var. Amma bilirsiniz ki, cənab prezident söylədiyi kimi dəmir yumruq hələ orada qalıb, yəni biz onu götürməmişik və hər an yenə də ermənilərin başını əzə bilər. Sadəcə bu ağır böhran daxilində olan bu ölkənin bu gün yeganə çıxış yolu. Mən söylərərdim ki, Azərbaycanla Türkiyə ilə yaxşı əlaqələr quraraq bəlkə də o dövlətin gələcəyi haqqında danışmağa imkanlar ola bilər. Yoxsa belə fikirlərlə, belə revansis bəyanatlarla, belə ritorika ilə Ermənistan dövlətinin hətta sonlu düşünmək belə insana dəhşətə gətirir. Çünki təsəvvür eləyin ki, hazırda onlar bunu tutaq ki, bu xəritələri verməklə bağlı imtina edirlər. Onun başında nə dura bilər? Sadəcə bunu ləngitmə. Biz çünki öz haqq işimizi həyata keçirmişik, beynəha hüququ bərpa etmişik. Bu gün biz torpaqlarımızda qozul işini başlamışıq. Minaların e, veril, e, xeyirətən verilməməsi əlbəttə işlərimizi biraz ləngidir. Biraz belə deyim ki, biz saba elyasını bir neçə gün sonra edə bilərik, ancaq biz bunu edəcəyik bütün paqlarımızın bütün İranı təmizləyəcəyik və orada insanlarımız öz dələpapa yurdlarına qayıdaraq orada xoşbəxt yaşayacaqlar. Sadəcə bu gün bütün bu pisliklər belədir elasındırsa pis elə elmlərə qalacaq. Çünki onların e, belə deyim ki, biraz daha çox dərində düşünsələr görərlər ki, bu ölkənin o, o dövlətin gələcəyi qonşuluqda olan dövlətlərlə bircə normal yaşamaq e, və onlarla bircə normal qonşuluq siyasətindən keçə bilər. Bunun üçün də biz hətta ə, Ermənistan'a belə deyim ki, bir təşviqə də vermişik. Cənab prezident sərvəsinə binəsində təşəffür olunur ki, bu gün Ermənlilər artıq ə, bütün bu hissləri kənara qoyaraq gələcəyə baxmalıdırlar və gələcək də, yenə söyləyirəm, geosiyasi xeytinə baxsaq, Azərbaycanla, Türkiyə digər qonşu ölkələrlə xoş-qoşluq əlaqə keçə bilər, bəlkə ondan sonra bunlarda iqtisadi dilçəlişdən söhbət gətiriblər. E, vüqar müəllim, e, bayaq biz beynəlxalq hüququdan danışdıq. Ümidlə Ümumiyyətlə... Azərbaycan beynəlxalq hüququ çərçivəsində addım atmaq üçün e, hansı imkanlardan yararlana bilər və necə hansı sənədləri ortaya qoya bilər, kimlərə hansı beynəlxalq təşkilatlara müraciət edə bilər? Bunun üçün birsiz ki, ilkin işlər artıq başlayıb. Yəni ən əsası həmin e, dəymiş ziyanın hesablanması məsələsidir. Evet. Bura artıq beynəlxalq ekspertlər də e, cəlb olunublar və işlər gedir. Bu bütün bu hesablanmalıdır. E, artıq orada konkret qiymətlər bilinəndən sonra ki, nə qədər Azərbaycana ziyan dəyib, artıq kompensasiya ödənilməsi prosesi başlamalıdır. Bunun üçün bir neçə beynəlxalq nümunələr var. İkinci məsələdə xəyətlərin verilməməsi məsələsidir. Eyni yenə hüquq e, cinayət e, müstəvisində baxılmalıdır. Bu da beynəlxalq hüquqa ziddir yine müharibə cinayəti sayılır. Bu da. Yəni bunun üçün də Azərbaycan yetərincə ədillət faktları var. Hal-hazırda bilirsiniz ki, başpaktunluq bununla bağlı cinayətçi qaldırıb və proses cinayət gedir və biz bu yekunlaşandan sonra biz əlbəttə ki, məhkəməyə müraciət etməliyik, yəni də beynəlxalq məhkəməyə və bunun üçün baxılması üçün prosedurlar çox, belə deyim ki, əlimizdə nümunələr var. Mütləq sürətlə məhkəməyə verilməlidir Ermənistan və tələb olunmalıdır ki, onlar xeyrləri Azərbaycana versinlər. Həm də eyni vaxtda paralel olaraq cinahat ofisinin əlavə olaraq biz orada daha təbliğat məsələlərini apardıq. Bilirsiniz ki, həm ölkə rəhbərləri səviyyəsində, həm də siyasi səviyyəsində, həm də ölkəmizdən qonaqlarımızı biz çalışırıq ki, həm iş adamları, həm siyasətçilər, deputatlar, tarixçilər Əbə-məcəzədən nümandırlər, din xadimləri, bütün ümumdə olan insanları biz çaxlırıq ki, ora dəvət edirik ki, edirik ki öz gözlərlə bu bütün bu cinayətləri görsünlər. Çünki inanın ki, dünya tarixində son 100 illərdə bu qədər bir torpağın dağıdılması prosesi baş verməyib. Hətta II Dünya müharibəsində Hitler Almaniyası belə getdiyidir, bu qədər dərin insan kənar izlər qoymayıblar. Yəni bu bu gün gözümüzün qabağındadır. Bizə hansısa beynəlxalq belə deyim arenada biraz Erməni tərəfdən onların onlar himayədən dövlətlərin gözünün daha yaxşı açılıb bunlar görməsi çox vacibdir və kifayət qədər bu gün faktlar var əlimizdə ki, bu Ermənləri ifşa edən məsələlərdir və bunun üçün əlbəttə ki, təkrarlayıram ki, biz prokurorluq cinayətçi qaldırılıb, bütün faktlar toplanılır və biz beynəlxalq məhkəməyə müraciət edəcəyik və belə praktikalər var. Məsəl üçün mən sizə söyləyim, kompensasiyanın ödənməsi ilə bağlı vəmti xüsusi məhkəmə təyin etdi Kuveyt-İraq məsələsində bilirsiz və nisbətən qısa gün vaxt dərsinə həmin məhkəmə yekunlaşdı və İraq Kuveytə komissiya ödənilməsi məsələsi qoyuldu və bu da öz həllini tapdı. Yəni digər bir məsələ də var. Kimənincilə Efiopiya var, Eritreya ölkəsi e, dövlətlər arasındakı müzakirəyə e, demək olar ki, e, neytral tərəfdən komissiya təyin olunur və bu komissiyanın qərarı onlar ölkələr üçün məcbur sayılır. Belə praktikalar var və biz dəmin praktikalardan istifadə edəcəyik. Bunun üçün yenə söyləyirəm, yetərincə elimizdə faktlar var. Faktlar toplanılır. Beynəlxalq, e, belə deyim ki, neytral ölkələrdən olan ekspertlər də artıq cəlb olunublar. Onlar da bütün bu cinayət faktlarını toplayırlar. Hər biri toplanıb yekunda əlbəttə ki, məhkəmələrə yönləndiriləcək və biz öz xalq tələbimizi tələb edəcəyik. Eh bilirsiz ki, Xarici İşlər Nazirliyi də bu yaxınlarda BMT-yə müraciət etdi ilə bu məsələ ilə bağlı. Ümidlə necə düşünürsüz? Beynəlxalq təşkilatlar hansısa formada Ermənistan'a təsir edə biləcəklərmi? E, mən sizə söyləyim ki, artıq 44 günlük şərah müharibəmiz bizə həm dostlarımızı, həm düşmənlərimizi daha aydın göstərdi və biz ə, illərlə cənab prezidentin xarici siyasətinin əsas qayəsində məsələlər dost ölkələrin bizə çox ə, daha çox dost ölkələrin qazandırılması siyasətlərindən hiss tərkibselənən biri idi və biz bunu şahid olduq ki, ə, son illərdə Azərbaycan qoşmağa hələ çatmır rəhbərlik etməsi üçlərzində və cənab prezidentin sədri olması və həmin ölkələrin digər dost ölkələrin Azərbaycan haqq səsinə dəstəkləməsi göstərdi ki, artıq yetərincə Azərbaycanın beynəlxalq arenada dostları var. Evet. Əlbəttə ki, görürük ki, biz istəməyən dövlətlər də var, ə, biz istəməyən siyasi təşkilatlar da var. Bunlar hər bir qələzli fikirləri ilə əzgarazlı bəyanatları ilə çox vaxt belə deyim, rəh plandırmağa çalışırlar, amma bunlar heç biri Azərbaycanın haqq yolunu döndürə bilməz. Bizim tutduğumuz yol düzgündür, doğrudur. Biz özümüz haqq yolu olduğumuzu yaxşı bilirik, əminik. Ona görə də bizim belə ə, xırda məsələlər artıq onları, çünki bizim artıq yolumuz bəllidir. Lakin ə, görürük ki, böyük dövlətlər burada bir neçəsi əlbəttə deyim ki neqativ ol oynamağa çalışırlar. Cürbəcür ermənlərə belə deyim ki cür, ürəkdəyə verirlər. Sabitliyə daha çox yox, daha çoxsa pozulmasına xidmət etməyə cəh göstərirlər. Bunlar əlbəttə ki ə, belə deyim ki kifayət qədər biz bunlar bilirik, görürük. Bunun üçün də xarici işlər naziliyimiz digər orqanlar işlər görür və biz bunun bağlı xüsusi bəyanat da vermişik. Bir neçə həm löçələrə də, belə hal təşkilatlara da artıq bu həqiqətləri belə dünya bilir. İmə dünya bilir ki, bu nə baş verib, bu gün haqq kimi tərəfindədir, beynəlxalq ədalət hüququ kimi tərəfindədir və biz həmin öqüzümüz bərpaya etmişik. Və əlbəttə ki, onlar buna mane olmağa çalışacaqlar. Bu həmişə şey var. Sə biz buna hazırıq. Artıq illərdir böyük təcrübəmiz var. Həm ölkə rəhbəri səviyyəsində, siyasətçi səviyyəsində, diplomatlar səviyyəsində yetərincə işlər görülür ki, biz artıq müqaviməti daha yaxşı göstərə bilərik. Əksinə Çox vaxt hücum diplomatiyasından daha çox çalışırıq. Daha çox Ermənlilərə cavab vermək yox, əksinə diplomatiyamızda artıq bir növ hücum xətti var. Bu da cənab Prezidentin bizə tapşırığıdır. Bütün dövlət orqanları, qerəkmə təştatları, sivil vətəndaşlar hələ öz üzərim üçün mən belə bir vəzifəni daha layiqincə yerin yetirməli. Bu sahədə ölkəmizin tələqqisi inkişafı ə, yolu ə, yolunda. Əlbəttə ki, biz Xarici Nazirin söylədiniz bu bəyanatı BMT-də Biz bunun baxılmasına, qaldırılmasına maraqlıyıq. Bunun içində e, yenə proseslər başlayıb. Ölkə rəhbərləri yetərlincə həm BMT-nin baş katibi ilə görüşdə, həm Amerikanın dövlət çatı birləşmələri ilə görüşsündə, e, danışığında və digər siyasətlərlə, ölkə rəhbərləri ilə e, görüşlərində, danışıqlarında bu məsələlər yetərlincə yer ayırıb, Azərbaycanın haqlı səsini e, beynəlxalq hüququn norma prinsiplərinə uyğunla məsələləri onların diqqətində nəzərə çatdırıb digər məsələlər həmin ölkələrin üzərində qalır. Biz öz işimizlə məşğuluq, biz öz yolumuzla gedirik. Azərbaycan torpaq suverenliyini bərpa edib, artıq Azərbaycan həmin yerlərdə quruculuq, abadlıq, yeni qurma, tamamilə yeni ağıllı kənd, ağıllı şəhər bu dünyanın nümunə olacaq bunlar hər biri biz göstəririk və ən əsas yolumuzun düz olduğunu əminik və buna görə də digər dövlətləri də, dost ölkələri də bizi artıq bilirsiniz ki, həmin e, missiyada uğurlu e, Türkiyə ilə bərabər İtaliya, artıq Çin və digər dövlətlərlə bula bura qoşulmaq istəyirlər və bu bizi sevindirir. Biz yenə də digər dost dövlətləri də dəvət edirik həmişə öz çıxışlarımızda, fikirlərimizdə onlarla gəlib qoşulsunlar və ümumi bizim bu ordakı inkişafımız tək Azərbaycanə yox tək bölgəmizə yox həm Avrasiya məkanına həm dünyaya böyük bir təhfə vermiş olacaqdır. Əvvəllər mənim binəhalıq təşkilatlardan söz düşmüşkən, bir neçə gün bundan öncə azadlığa dəstəy haqqında, yəni 907-ci düzəlişlə bu düzəliş mətlə Azərbaycan üçün müvəqqəti dayandırıldı. Nəzərə alsaq, 2001-ci ildən də bu müvəqqəti dondurulmuşdu. İstəyirəm bu məsələyə münasibət bildirəsiniz. Artıq biz ərazi bütövlüğümüzü təmin etmişik. Bunun dondurulması doğrudurmu yoxdumu? Bilirsiz ki, ümumiyyətlə Amerika hökuməti və kongressin senatda yetərincə erməni-pəras qüvvələr var və Blinkenin janab prezidentə zəng etməsi və bu həmin Baydenin soyqırım ifadə etməsindən sonra bir belə deyim ki, bir şok yaratdı Almaniyada, çünki ola bilirsiz ki, mənasız bir belə deyim, fikirlə bağlı toy maram edirdilər. Blinkenin zəngi daha yeddinə düşdü. O bu bir dəhə onu göstərdi ki, Amerika Birləşmiş Ştatları üçün Azərbaycan üçün əhəmiyyətli bir ölkədir. Pisat strateji əlaqələrimiz var və bütün fikirlər də bunu ə dövlət xadimi söylədi. Sadəcə həmin o fikrin söylənilməsi ki, biz 1 ildır bunu belə deyim ki, uzatdıq məsələni. Bu artıq qüvvədən çıxmış məsələ sayılmalıdır. Sadəcə bax onun orada saxlanılması bir növ Ermənəpərz konqresmenlərin biraz Azərbaycana belə təzyiq məsələsi kimi nəzər almaq olar. Amma bu Azərbaycan bir təzyiq göstərə bilməz. Ümumiyyətlə bizim az qalı həmin o biz bəyanatı artıq unutmuşuq. Həmin o aktı biz artıq unutmuşuq. Çünki E artıq bütün məsələdə əsaslını tapıb Azərbaycan sizin söylədiyim kimi beynəlxalq hüququ e, özü bərpa edib benim də qətnaməsini Minsk qrupunun e, həmsədindən bir də abışdı bilirsiz və onların ümumiyyətlə düzgün olardı ki ümumiyyətlə bu ləğv olunmalıdır. Bu tamam bu ləğv olunmalı bunun qalması heç bir önəmi yoxdur. Sadəcə bu bir növ e, bilirsiz ki konqresin bunu keçirməklə ləğv etmək biraz çətindir. Hal-hazırda hər iki e, konqresdə və senatda da ə orada Ermənipərəs daha çox qüvvələr çoxdur, daha çox toplanıblardı. Üzə bunun üçün müqavimət var. Türkiyə lobbisi də Azərbaycan tərəfində bunun işlər görür və biz həm konqressdə, həm senatda hansı məsələlərin özümüz təbdiç edilməsinə nail olmağa çalışırıq, bunun üçün işlər gedir. Lakin voidumuzu alaq ki, hazırda konqresdə Ermənipərəs buna daha çox belə deyim, meylli olan ee onların konqresmenlərin sayı çoxdur və mən inanmıram ki, biz yaxın e, vaxtlarda həmin e, ümumiyyətlə məsələni tam həll edə bilərik. Lakin bu hər il genişləndirilməsi özü də e, ABŞ-ın Azərbaycana bir növ e, jest etməsini saymaq olar və bu çox düşmənlərimizin elə gözün körə də bu məsələ ilə Ermənlilər başda olmaqla bilirsiniz ki, həmin zəng hətta onlarda bir e, bir şok effekti yaradı və Ermənlilər tamamilə şok içərisində bu zəng barəsində danışırdılar. Onların bir çox saytlarında bunu oxumuşuq. Telegram e, sosial şəbəkələrində biz gördük ki, onlar bir şok içərisindədirlər ki, bu necə oldu ki? Biz e, onlar bizim tərəfimizdə idi. Bu necə oldu ki ola zəng olundu? Təəssüf isə onlar unudurlar ki, Azərbaycan və ümumiyyətlə e, bir Ermənistanə görə abış qlobal olaraq nə Türkiyə ilə, nə Azərbaycanla heç əlaqələri ço tam çola bilməz. Çünki bu gün 2 milyonluq bir ölkə olan heç kimə lazım olmayan Ermənistan bir növ yamaq rolunda oynayır. Hər bir dövlətin artıq baş ağrısına çevrilib. Bilirsiniz ki, bunlar problem yaradan kimdir. Dövlətdən kömək istəyirlər. Bunlara yardım olsun. Bir növ özlərinin hər köy uşaqları üçün paradurlar. Belə söyləyə bilərik. Artıq bunların bu ağ ah zarı artıq dünyaya e, harayaşırları da demək olar ki yorub. Dünya böyük dövlətləri də artıq yorub. Çünki Ə bir növbə artıq dünya haqqın kimin tərəfində olduğunu daha yaxşı görür. Bunun üçün yetərincə Azərbaycan işlər görür, Türkiyə yetərincə işlər görür və elə bilirəm ki, yaxın zamanlarda biz bunu həmin o ümiyyətlə düzəlişin tam ləğvini görməsək də, mən elə bilirəm ki, biz çox uzun uzaqdan məntiqdə tamal bu ləğv olunması üçün ləğv olunması görəcəyik. Bunun üçün əlbəttə ki, Azərbaycan lobbisi, Türkiyə lobisi birləşərək ABŞ-da Çox işlər görməyimiz lazımdır çünki konqresdə hələ də erməni-faş qüvvələrin sayı yetərincədir. Çox sağ olun Vüqar müəllim, gəldiniz və studiyamıza suallarımıza cavablandırdınız. Təşəkkür edirik sizə. Çox sağ olun. Ermənistan azad olunan ərazilərin mina xəritəsini verməkdən boyun qaçırdığına görə Azərbaycan onlara qarşı hansı hüquqi addımlar ata bilər? Bundan sonra bizim üzərimizə hansı öhdəlik düşür? Bütün bu suallara təbii ki, cavab tapmaq üçün ə, qonağımız Hüquq siyasəti və dövlət quruculuğu komitəsinin üzvü Millət vəkili Vüqar İskəndərov idi. Sağ olun.